xanımlar üçün ideal Jetor Dashing avtomobili Babək prospektində, Jetor Azərbaycanın avtosalonunda satışdadır. Yəqin ki, hamı sual verəcək ki, bəs qiyməti 49.900 manata 2024 modeli. Amma 2023 modellərinə hal-hazırda Jetor Azərbaycanda endirimlər var. Babək prospektinə müraciət edib bu endirimlərlə maraqlana bilərsiniz. Avtomobil 5 yerlik 197 at gücü ilə təmin edilib. Benzin sərfiyyatı 8.5-ə qədər təxminən var və onu da qeyd edeyim ki, 92 markalı benzinlə işləyir. Avtosferas saytı olaraq Jetor Azərbaycanla birlikdə xanımların pozduğu qaydalardan danışacaq. Xanım sürücülər sükan arxasında hansı qaydaları pozurlar, bu barədə biz incə məqamlara toxunacaq. Xanım sürücülərin ən çox pozduğu qaydalardan biri parklanma üsullarını düzgün qavramamasıdır və bunun nəticəsində də qayda pozuntusuna yol verirlər. Bir də görürsünüz, avtomobili iki maşının yerində park edirlər. Yəni, bir maşın iki maşının yerinə zəbt edir. Və yaxud da sırada o maşını park etmək çətindir, amma Jetor avtomobilində bu funksiyalar sürücüyə çox kömək edir. Kameralar və digər sensorlar yardımcı olur. Parklanmanı öyrənmək o qədər də çətin deyil. Yaxşı müəllim yanına getmək lazımdır ki, sizə bu qaydaları detallı şəkildə öyrətsin. Təhlükəsizlik kəməri ilə bağlı. Təhlükəsizlik kəmərini döş qəfəsində xanımlara problem yaratdığına görə bəzən görürsüz aşağıdan keçirdirlər, qoltuğun altından. Amma bu belə olmalı deyil. Təhlükəsizlik kəmərini düzgün bağlamaq lazımdır. Yəni, siz elə bilirsiniz ki, kameranı aldadırsınız, polisi aldadırsınız. Onlar görür ki, sizin kəmər buradan keçir. Amma bu kəmərin funksiyası, üç düyməli kəmərin funksiyası başqa cürdür. Yəni, bu hissəni tutmalıdır çəpinə və eyni zamanda aşağıdan da bir hissə gəlməlidir ki, qarında insanın, yəni bu hissəsində insanın ən ağır kütlə parametrini sıxa bilsin. Yəni, zərbə anında bu kəmər sizi qorumalıdır, saxlamalıdır. Və siz də bunu düzgün bağlamırsınızsa, məsələn, qoltuq altından keçirsə, avtomatik sizin qabırqalarınızı qıracaq. Yəni, güclü zərbə nəticəsində qabırqalarınız qırılacaq. Bu hissədə də düzgün taxmırsınızsa, yəqin ki, sağda, solda görürsünüz təhlükəsizlik kəmərinin yerini düzəltmək lazımdır. Bu yer düzgün tənzimləmədikdə, bax, burada bu körpücük sümüyünü qıra bilər. Bunu bildik. Bəs bizim yol hərəkəti haqqında qanunda icazə verilən bir məqamı necə qavrayırıq? Məsələn, hamilə qadınlar təhlükəsizlik kəmərindən istifadə etməyə bilər. Qanun buna icazə verir. Artıq dünyanın müxtəlif ölkələrində bu məsələyə yanaşma dəyişib. Çünki hamilə qadınlarda uşaq bu hissədə təxminən olursa, kəmər onun altından keçir. Mütəxəssislər deyir ki, bax, bu altdan keçən hissəsi heç bir problem yaratmır. Ona görə hamilə qadınlar da yəni, müəyyən dövrə qədər, yəni 5-6 aya qədər təxminən təhlükəsizlik kəmərindən istifadə edə bilərlər. 5 aylıqdan yuxarı hamilədirsə, ümumiyyətlə avtomobil sürməsə daha yaxşı olar, çünki onun stresi və digər təsirləri ziyan verə bilər, ciddi ziyan verə bilər. Jetor Dashing-nə bağlı suallarınız olsa, yəni Babək prospektində Jetor Azərbaycana yaxınlaşıb, bax, gördüyünüz bütün məlumatlarla tanış ola bilərsiniz. Qiyməti də bir daha göstərirəm. 49.900 manat bu gözəl avtomobil hal-hazırda bu qiymətə satışdadır. 2023 modellərinə isə endirimlər var. Onu da maraqlana bilərsiniz. Aşağıda gördüyünüz telefona da zəng vursanız sizi məlumatlandıracaqlar. Və xanım sürücülərin pozduğu daha bir neçə qaydalar var ki, belə bilin ki, bunu yəni peşəkar sürücülər kənardan görəndə dərhal deyirlər ki, sükan arxasında xanımdır. Bu nədir? Məsələn, sağ zolaq boşdur, avtomobil sol zolaqla çox aşağı sürətlə hərəkət edir. Yəni, bunu təkcə xanımlar eləmir, yəni yaşlı sürücülər də var, kişilər var. Onları da görəndə deyirlər ki, müəllimdir, müəllim sürür bunu. Yəni, amma adətən xanım çıxır, yəni mən də dəfələrlə olub, gəlib keçirəm, görürəm ki, bəli, sükan arxasında xanımdır, qabaqdakı maşınla bir 50 metr məsafə var. Soruşursan ki, ay xanım, bu nədir? Deyir ki, bəs ora məsafəsi saxlamaq lazımdır, başa düşdüm saxlamaq lazımdır, amma şəhər içidir və 30-40 km saat sürətlə hərəkət ediriksə, bir 5-10 metr məsafə olsa kifayətdir. Və bizdə də ara məsafəsi saxlamaq da biraz çətindir, axı bilirsiniz, bir balaca ara məsafəsi saxlayan kimi dırnaq arası ağırlı gəlir, özün tez salır ora. Və dediyim kimi, əgər xanımlar diqqətlə
maşın sürmək istəyirsə, sağ olaq, yəni o da yoldur. Başqa bir ölkənin ərazisi deyil, ora girəndə bizdən gömrük və vergi istəmirlər, ona görə də sağ olaqla da hərəkət etmək olar. Sükan arxasında diqqəti yayındıran hərəkətlər. Ev heyvanları saxlayırlar, it. Məsəl üçün, iti buraxırlar avtomobilin salonunda. İt rahat gəzir. Bir də görürsünüz, arxa pəncərədən başını çıxartdı. Qabaqda sürücünün qucağındadır. Balaca itlər olur. Dəfələrlə də bu hadisə olub. Mən onu qeyd edim və bilin. İt gəlir xanımın ayağının altındadır. Qəflətən tormoz vermək lazımdır. Məlum olur ki, itin ayağı ya başı tormozun altına girib və siz tormozu sıxa bilmirsiniz. Sıxırsınız, it ölür. Sıxmırsınız, qəza baş verir. Ona görə avtomobildə bu heyvanların daşınması ilə bağlı xüsusi qaydalar var, bunlara da əməl etmək lazımdır. Yəni, bağlı şəkildə aparmaq daha məqsədə uyğundur. Eyni zamanda gəlin, ayaq geyimlərinə fikir verək. Xanımlarımız bəzənməyi çox sevirlər və bu onlara çox da gözəl yaraşır, əladır. Biz də istəyərik ki, bütün xanımlarımız baxımlı və gözəl olsunlar. Amma burada gözəllik qurban tələb edir də bunu bilirik. Ayaq geyimləri, diktaban ayaqqabı ilə avtomobil sürmək çox çətindir. Adamlar deyir, biz vərdiş eləmişik, amma bir gün onun fəsadlarını hiss edirsiniz. Çünki bu daban yerə dəymirsə, pəncə ancaq qaz və tormoz pedalının üstündədirsə, daban keyməyə başlayır. Ola bilsin, bəzi qadınlar bunu hiss etmir, amma bu ağır fəsad verə bilər. Yəni, siz qəfil tormozlanma zamanı təkcə pəncə ilə, o toxunuşla o effekti ala bilmirsiniz. Ona görə ayaq geyimlərinə mütləq fikir verir. Mən dünən bir video izlədim, çox da yaxşı bir xanımdır, toya gedir. Bu biri sol ayağımda dik daban ayaqqabı yerindədir, amma sağ ayağına mütləq ayaq geyimini dəyişib, dabansız, normal bir ayaqqabı ayağındadır. Qaz və tormoz pedalından da çox normal şəkildə istifadə edir. Və bəzənmək məsələsi. Sükan arxasında bəzənmək, maşın gedə-gedə boyalar və s. bunlardan istifadə etmək qətiyyən qadağandır və güzgülər. Bizim yaralı yerimizdir. Xanımlar adətən güzgüyə baxan olurlar. Amma nədənsə yolda bu yaddan çıxır. Bir görürsünüz, sağda maşın gedir, çəkir maşının üstünə. Solda qoşa xət var, çıxır qarşı yola. Soruşursan, görmədim. Görmədim, yox. Sağda və solda, eyni zamanda avtomobilin salonunda, birdəki daşınqda da var, güzgü var. Bu güzgülərdən yol hərəkəti təhlükəsizliyi üçün istifadə etmək lazımdır, əziz xanımlar. Bu, yəni, ancaq baxım görüm, pudram gedib, pomadam necədir. Bu məqsədlə istifadə olunmur. O, yəni, sağda-solda təhlükəni izləmək üçündür. Buraxılışımız bununla da bitdi. Özünüzə yaxşı baxın və bu qaydalar sizin üçün səmərəli olacaq deyə düşündük və Avtosfer və Jetor Azərbaycan bu buraxılışı birlikdə təqdim etdi. Yeni bir başlanğıc, yeni bir təcrübə və yeni bir dünyaya açılan pəncərə kimidir. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.